Bugün ilin son günüdü. Bir migyasta bizlerde Novruz bayramı var. Bularda yanvar birinci günü teze ildi. Nəvruz bayramı Quranda rivayətdə gəlib nə bu təzə ilki bayram tuturuq. İslamda gələn hökmülərin əksəriyyəti ijadî hökmələr deyil. Bele değil ki bütün halallar, haramlar, gerekler, kadagalar biz insanlardan sadir olan işler tatilimiş İslam ve Kur'an nazil olandan sonra biz bu işleri icad etmişük ya şəriət icad elib belə deyil bəşər ta allah yaratmışmış insanın fitrətində bəzi işlər istiqamətlər qərizəsində bəzi işlər və istiqamətlər xalq etimizdə var imiş. İnsanlar nəslləri davam tapırmış. Qərizi formada olsa nəsl davam tapırmış. Həm insanda, həm başqa mövcudlarda İnsanlar bir-birinə ehtiyacı olub əvvəldən alveriliblər, ticarət eləyiblər. İslamdan qabaq da alver-varıymış, ticarət var imiş. Dostluq eləyirmişdər, düşmanlıq eləyirmişdər. Bəs İslam gələndən sonra, Quran gələndən sonra Bizim Nebi-i Əkrəm əlahi peyğəmbər seçiləndən sonra həyatımızda nə artırdı, nə əskiltdi? Fəqihlərimiz, müftülərimiz, alimlərimiz Allah onlara rəhmət eləsin, belə buyururlar. İslam dini peyğəmbər vasitəsilə gələndən sonra baxdı insanların həyatına, münasibətlərinə. Gördü bunların bəzi münasibətləri çox gözəldi. Onları təsdiq elədi. Gördü bəzi münasibətləri, işləri çirkindir, dedi. Onu qoyan qarağa. Bunu kisa bir cümlədə desəm, Allah qoyan qanunlar peyğəmbərin vasitəsilə İslam dinində hamısı ijad olunmadı. Bəlkə bu insanların bəzi əməllərin təsdiq elədi. Hər əməl Qur'an ehlibeyt təsdiqi gəldi. O gördüyümüz işlər, onlar oldu dini işlər. Yəni bizim adi işlərimiz peyğəmbərin təsdiqi ilə oldu müqəddəs işlər. Həm müxalif cinslər qızlan oğlan münasibətləri olurdu. Uşaq dünyaya gətirirdilər. Nəsli davam tapırdı aslen qabul eldi amma dedi başqa mövcudlarla siz insanların fərqi var buna bir balaca düzəliş verin belə ailə qurun novruz bayramının haqqında bir mötəbər hədisimiz yoxdur ki bir müqəddəs bir münasibət ola amma Belə bir xəbər bizim əlimizə çatıb. Həzrət Ali alayihissalam bir gün var idi. Bir nəfər gətirdi ona bir hədiyyə. Dedi bunun münasibəti nədir? Dedi biz İranlılar bu günün Novruz bilirük, təzə gün bilirük. Bu bizə bayramdır. Həzrət təbəssüm edərkən buyurdu ki ne güzel gündü hem meşöz novruz olsun. Bu iki birbirine hediye verirdiler. büyüklerin ev yanına gedirdiler. Kocalardan kaygısın çekirdiler. Küsenler barışırdılar. Bu unvanda çok oldu güzel. Her milletin özüne göre bir güzel, şirin, yaxçı günü var. Ama bu günleri nece biz değerlendirek o asılıdır insanlardan. Ona göre, Rusya'da yaşadığımıza göre sizin tarafızdan, öz tarafımdan hem size hem burada yaşayanlara bu ilin değişilme münasibetiyle teze tebrik deyirem. Eyni zamanda Allah'tan isteyirem. Eğer İlimiz hezelenir, ömrümüz köhnelir. Ali Aleyhisselam'ın bir güzel sözü var. Deyir, siz insanlarda çok maraklı münasibetler var. En azıhız gelen bir şeye, her bir şeyden çok ona taraf kaçırsınız. Kucaklamağa. Deyir, sizin hamımız ölümden azıhız gelir. amma bizim dilə gələn dördələyə yaxlı çapırsız ölümə tərəf. Uşaqlıqdan uşağımız ayaq atasə ayağa duranda fərəhlənirik, zövq alırıq, bilmirik ki bu ayağa durmaqla bir gün ölümə yaxınlaşdı. Qorxduğuza tərəf qaçırsınız deyir. Bir dua eləyim sözümü başdı Allah. Ömrümüzden bir il eskildi. Zehra duasının köməyi ilə günahımızdan da birazı ərisin inşallah. Amin. Hzrət-i Zehra münasibəti ilə bura yığılmışuq. Bütün çalışacam. Az danışam. Biz Zehra'nın üç dört gün hakkında onun duasıyla onun süfresine günah olduk. Ben dedim siz de eşittiniz. ruh bu aileden. Bunu and içirem. And olsun Allah'a. əhl-i bayt heç kəsə boşdu deyil boşdu da qalmayacaq. Hər kəs olara bir iş görsə qat-qat artıq verəcəklər. Minnətdarıq bu qapıdan. Yalvarırıq. Ehtiyacımız var. Əhl-i baytdan deyənlər, eşidənlər Bir dəfə yalnız onların məqamın deyillər, onlar kimdir? Dünən hədis oxudum ki, Zəhra səmavid. Bizə nə? Bizə nə münasibəti var? Biz yalnız onların gözəlliyin, dəyərin, qiymətinin deməkçisiyəm. Ələ onlar yaxşı olub biz onlardan deyə eşidə həzzv qalaq. Ya bizlə o gözəllərin arasında bir gözəllik münasibət də lazımdır. Əhl-beytin haqqında əsasən bizim bəzi problemlərimiz var dəmağımızda, eşitməyimizdə. Onları ətraf təqdim elib və onları duyub düşünməyə bizim çətinliyimiz olubdu. Okeanlar bular, dənizdilər. Biz də susuzuq. Elə buların sahəsinə gedəndə bir stəkan içəndə elə bilirik bəsimizdir hər tərəflərin düşünməyə bir az imkanımız olmur. Qəmli, kədərli tərəflərin çox demişik, çox eşitmişik. Çün qəmlidir bularının həyatı. Sərdar Süleymani o Ağranasının başçısına adı Hüseyn idi bir məktub yazıb yazıb Mənim əziz qardaşım bu dünya kədərli dünyadır qəmlidir imkanımız azdır sıxıntımız olur bəzi vaxt ürəyimiz dolur heç kəsə sözümüzü deyə bilmirik düşüncəli insanları bu dünyada qəm sıxır amma mən bir sirri Zəhradan öyrəşmişəm İstəyirsən qəm sənin ürəyini partlatmaya, səni sıxmaya, qocaltmaya Hüseyn qardaşım. Zəhranın qəmini ürəyinə doldursan da heç qəm o göz səni sıxmayacaq. Bəzi adamlarımız Əhləbeytə münasibətində qanat açıp bir balaca uça bilərlər. Bəzilərimiz Əhləbeyt ki, samada uçur, özümüz onlara çata bilmirik. Elə bil istəyirik, tutaq onların qanadlarından gətirək özümüzə oxşadaq. Yox. Bugünkü söhbətim budur ki, Zəhray adhernən bizim münasibətimiz budur ki, onu aşağı gətirməyək. Onu sevərkən özümüz də biraz Zəhrayə tərəf qalxaq. Hazret Zəhra eyni zamandakı səmavi bir insandı. Dünyada, yer üzündə yaşayırdı, ailə qurdu. Uşaq dünyaya gətirdi şaх böyükdür. Zirvəsinə çata bilmərik. Allah bizdən onu da is istəməyibdi. Bizlər məsum ola bilmərik. Zirvə onlarınkidir. Amma ətəklərindən tutub yalvara bilərik. Onlar dəyər yer üzündə yaşadığımız həyatı tək özümüzə yaşamırıq. İstəyirik bizi sevənlərin də əlindən tutaq. Bazı insanlar düşünceli olurlar, bu dahi insanlar. Düşünce seviyeleri bizim seviyemizden yukarı olur. Daha bize başka cür bakırlar. Onlar bir az kalkırlar yukarı, aşağıya kaydıp yaşayabilmirlər. Ona göre her ilmide, her bir dahi insan, mesela bu an Mənim fikrimə gəldi, İtalyanlı Leonardo Davinci. O bir dənə rəssam idi. Onun əsəri kimi əsər yaradan yoxdur. Deyirlər, mənim təxəssüsüm onda deyil ki, onun həyat yoldaşı da onun rəssamlığı idi. Ticarəti də rəssamlığı idi. Duyğusu da rəssamlığı idi. Hər kəs rəsmidən başı çıxmırdı, ona bir cür baxırdı. Deyirdi axı bu da adamdır, heç bilmir ki rəssalmlıq nədir. Hər nəyi onda görürdü. Bunun mənası budur ki, 1 metrə gəlirdi yuxarı, tay aşağı düşə bilmirdi. Əhləbeyt bu dahi lərnən ölçülməz. Amma əsas fərqi budur ki, bular 1 metrə yox, səmaya gedirlər. Səmadadılar amma qayıdıb mənim kimi bir savatsız adam kimi yaşaya bilərlər. Deyirlər ki, səmadiyəm, gəlmişəm əlindən tutam, sən də nə qədər gələ bilirsən məndən gəl uçaq. Bunlar tək deyib, eşidib zövq almaq üçün deyil. Həyatlarında elə biz bacardığımız qədər biz yaşamaq istərdilər ki, biz də onlar kimi yaşayaq. Bilirsiz ki, Hazret Ali alayihisselam, Hazret Zehra salamullah alayha ilə bəzi vaxt deyirdi Zehra, işləyəm, evi yığışdır, bir balaca yemək hazırlara, gəlirəm, uşaqları da götürək gedək əylənməyə. Eşitməmişik ki, bunlara az demişik. Qəmləri qoymur ki, onların yaxşı sözləri, şirin sözlərindən deyək. Bitirdi ki buların şad sözü də deyəndə ürəyimiz kövrəlir. Qad xərcu elə səhra dedi Zəhra. İcazə verirsiniz burada özümüzdən bir söz deyim. Biz azərilər gözəl xitlətimiz çoxdur amma icazə versiniz mən də sizdən siz də məndən. Ailə tərkibimizdə bir az yağçımızın da çatışmamımız çatışmamazlığımız çox gözə çarır. Ən yaxşılar bunun mənası bu deyil. Əhl-i bayt yəni kimi yağçı bir şəraitdə heç kəs yoxdur. Əksəriyyəti götürürəm. Görürsən, dörd ay ailəsindən uzaqdır. Heç vecinə də deyil. Soruşursan, necədir ailə? Der, nə idi ki? Pul yollayıram, yeməyin də verirəm, məktəbin də pulum vermişəm. Elə bilər məsələn, uşaq, ailə, toyuqcucadır, elə dənim versin, suyun versin, bəs elə. İslamda bunu buyurur ki, əgər bir kişi bir şəhərdə yaşayıb qonaq gedibdi. Əgər qayıdıb ailəsi ilə o gecəni yata bilər ailəsi olan yerdə qonaq getdiyi yerdə yatmağı Allah sevmir. Məkruhdur. Qayıd ailənin yanına. Və maraqlıdır. buyurur ki eğer bir kişim sefere gidipti, gece yarısı geldi evine, eğer bilse yoldaşı yatıptı, kapını çalmasın, onu yuxudan oy oyadıp incitmesin. Bir cür dolansın, seher geçsin. Biraz bize gülmeli gelir. Bunu hanımlar eşidip hindi özlerin hazırlamasınlar. Aha, Mescide gitmiştiz, Molla'da böyle dedi. Ona göre bunu demirem. Bizim Muhammed Ağlı Muhammed'e bir salavat deyin. Biz Kur'an'a, dine, giro keşti kimi baksoğ, yaman güne kalarıq. Biraz da kalmışıq. Yaman günüz olmasın. Eğer Kur'an'dan kitap okuyanda kadının hakkında deyirik, kadın özün berkidir. Elebil ki muharebeye gidecek. Bu hadisi gördüm, bu ayeni gördüm. Kadının bu hakkı var. Kişi eşidendeki kadın gereç söze baka, eri icaza vermese, atası ölse onun yasına da gitmez. Özün berkidir. Gideceğim diyeceğim. Dinde mensi seçiş görebilmeyip sen. Bu hökümləri Qur'an deməyib ki, sən özünküm mənimsələ xeyirə. O da özününkin ondan sonra bu Qur'an, bu Əhləbeyt məktəbid ki gəlib yaxşı bir həyat qoşa, siz burada muharibə eləyirsiz. Yox. Hər nəyə dinin sözün bəzi yerdə şəxsən ziyanımızı da olsa gərək götürək. Ona görə mən o iki bir öz derdimiz kimi deyirəm, bizim aramızda aile elinden tutup vıxadnoy günlerinde dolanmağa gitmek azdı. Kişiler kişilerinden qonaq gedirlər, dostlarla yığışıb oynayırlar, bir indi de, oynamağı demirəm, hala biz burada olanlar oynamırlar. Elə yaxşı kampanyaları olur. Hamı subay adam kimi. Heç elə bil nə uşağı var, nə arvadı var, nə atası var, nanası. İşdən gəldi, vaxtı oldu, gedirlər, kişilər bir kampaniya yaradırlar. Hələ halalın deyirəm. Ali əleyhissalam hebla işi ilə boş vaxtı olanda gəlirdi Zəhranın yanına. Deyirdi Zəhra, "Hazırlaş gedək o bağda ağacın dibində oturax bir istirahat edək." Bizim istirahatlarımız yine de söz sözü getirir. Burada bu termini ben duymuşam, böyle belki de sähv Diyende falan kes hardadı deyir, gidip dincelmeye hamının beynine gelip, ha, he, orada her iş görebilir. Dincelme yana haram işler. Yok, dincelme haram işler değil. Dincelmek, tecrübe eylese adamlar, halaldan haramdan yaxşı dincəlmək olar. Hələ dini qoysoq qırağa. Həzrət Zəhra ilə Ali əleyhissalam bu balaları ilə gedirdilər səhraya. Qad kharaju ila sahara. Gedirdilər ağacın dibində. Nə yaxşı olar. Bir gün tətil olanda deyəsən xanım, bebelə işləmişəm, uşaqları da hazırla, mini rüh maşına yoxumuzdur, taksiya hər nə də çox pulla deyil ki axı. Adam istese az pulundan da zövk alabilir. Allah bereketin götürse, yer gövde de bizim olsa zövk alabilmeyecek. Ne kadar adamlar tanıyırsuz siz? Arva kişiden şüphelidir. Kişi arvattan şüphelidir. Kız nişanlısından şüphelidir. Hamısının da maşını vardı. Hamısının da villası var. Zahirde hamısı kıpkırmızı, içeride ot tutup yanırlar. Bunun mənası budur ki, varlan adam zövq ala bilməz. Allah heç kəsi yoxsuz edəməz. Amma ya Əhləbeytdə Hz. Zəhra buyurur ki, yığışdı, ba ham getdik. İstədik zövq alaq. Bu hadisə 2 hadisə deyiblər. Biri budur ki, əylənməyə getdilər. Oturdular, Allah verəndən yedilər. Hazrat Zəhra dedə ibnəm avağlı ya Ali xanımlar kişilərini əgər hörmətlə çağırsalar özlərinin dəyəri yuxarı gedir. Kişilər xanımları çağıranda yüngül unvanla yox hörmətlə deyələr xanım dillal olmayacaq ki. Belə adam yaman deyir, əsəpləndir, bir dəfə də xoş dilləndir. Di mənim əzizim Ali deyir. Əzizətim Zəhra Allah rəhmet eləsin. O adamlara ki buların məktəbi ilə böyüyüblər. İmam Xumeini eşidibsiz? Bunu sürgün saldılar Türkiyəyə. Orda gedib dəniz qırağından bir məktub yazıb həyat yoldaşına. İki şeyə kədərlənibdi orada. Biri budur ki Mən qoymurlar paltarımı, giyəm mollə paltarımı, onda qoymurdular. Sürgün salıblar. Dünyadır da, demokratiyadır, məsələn, azadlıqdır. Amma peyğəmbərin əmmaməsi olsa dedilər olmaz. Oldu, deyilmi? Hindidə elədir. De Lüt olmağa, başa asılmağa, demokratiya deyib baş örtməyə yox açanacaq bu sözlərlə oynayıb cəmaatı oynadacaq. Ey azadlıq, daha müəzzətlik olsun da. Orda götürüb həyat yoldaşına bir məktub yazıb. Canuzandısın. Onu oxuyanda əvvəl adam biraz deyir ki, biraz utanıram. Mən bunu öz yoldaşıma yazsam pis olan biri görər. Yazıb mənim ürəyimim bəndidir. Mənim gözümün işığı Ben sürgünem ama bir güzel bir yer diyem. Deniz diyem. Yaşıllıqdır denize bakıram. Denizden zoğ alıram. Ama senin kimi bir sedaqetli hayat yoldaşım yanımda değil. Elə bil bülbül qafesdədir. Oxuya bilmirəm. Bunu kim deyir? Bir müştehid. Bu müştehid harada oxuyubdur? Hətmən elə gələcə bu cür kinolarda deyirlər belə eşq var. Bu məktəbin böyüğü gətirəni Rəsulə Əkrəm az zaman ürəkdən ağlayıb. Biri də o zamandakı Xadijə dünyasını dəyişdi. Uca səsinlə dedi: "Ey nə Xadijə. Necə oldu mənim yarım?" Dir xanımlarınızı çağıran da Zəhra belə deyir. Əzizdir Dedim mənim əzizim, mənəm xanımım. Bir dəfə birinə bir yoldaşı ilə arası yox idi. Dedim, bebi də buna ağır söz deyirsən, özü də deyirsən, nəcür düzəldərik? Mənə dedi, bir dua elə. Dedim, vallahi bu dualıq deyil, bunun dərmana ehtiyacı var, müalicəyə ehtiyacı var. Dedim, bir dəfə də imtahan elə də o acı sözün əvəzində deyin mənim əzizim Dedi çok ağır gelir vallahi dilime gelmedi. <laughs> Dedim indi beni hangi duam seni düzelder kardeş? Atasın söylersen ne utanmırsan ne ağır gelmir. Azizim diyen de balaların anası da der. <laughs> de bu. Ahli beyt. Bilirsiniz ki bir insan subay ola, Səhər əzə tap namaz qıla. Gündüz də axşam əz oruç tutdu. Bir də ailəsi ola, halal ailəsi ola. Şərqi ailəsi olsun. Vacib namazın qıla yata. Səhər-səhər mələklər gətirib səbabləri verərlər. Ona qat-qat artıq verəcəklər. O deyəcək səhərsər. Dedi hər kəs, halal ailə qurmayıbdı. Ən dahi insanda olsa 50% insandır. İnsan nə qədər mükəmməl olsa 50% öz kəmalına çatar. Quran deyir, Əhləbeyt deyir elə ki evlən düz düzgün 50% bir başa üstünə gələcək. Hindi bular gediblər Əli Əli salam Hazret Zəhra ilə ailənməyə gözlərinə xatirələrindir deyildilər. Dedi Yəbnə Əm Fatimi Zəhra çox vaxt deyərdi əm oğlu Yəbnəl Həsən Həsənin atası hürmətli çox az yaşamışıq. İstəyirəm mən özümü sənə təqdim edeyim. Sənün də nəzəri biləm. Mən çalışmışam həyatımda sənlə belə ola. Sözümün canı burasıdır. Zəhra inən uçmaq, onun qapısına getmək, o dediyi kimi mümkündü. Onların acığı gələn işi görüb onlarla quşmaq çətindi. Bəz də bəlkə mümkün deyildis. Buna bir dəfə demişəm, üstündən keçmişəm. Amma burda Əli Zəhranı nəcür deyir, onu istəyirəm deyir. Dedi ki, mən səndən yaşamışam. Sən məni üç xislətdə görübsən. Biri budur ki, mən həmişə səndən sadiq olmuşam. İkincisi budur ki, sənə Amin olmuşam. Üçüncüsü budur ki səni başa düşmüşəm. Yalan deməmişəm, xianət eləməmişəm, səni başa düşmüşəm. Bəzi günlərimiz olubdu, yeməyə çörəyimiz olmayıbdı. Sən evə gələndə mən sənin başına qışqırmamışam. Gedibsən, bir şey gətiribsən, gətirəsən Məsləhət bilibsən, paylayıb sən yoxsullara. Bilirsiniz ki, Əli Aleyh əleyhissəlamın dünyasını dəyişəndən sonra Xarabalıqdakı yetimlər başladılar Əli Aleyh əleyhissəlama lənət eləməyə. Dedilər ki, kefi ilə bizim hakimimiz, bizim rəhbərimizin xəbəri yoxdur ki, bir gün İmam Həsən gedəndə gördü bu dağlaşma səsi gəlir dedin olubdu. Biz rəhberin dalaycət danışdılar. Dedilər ki, yaddan çıxmışuq. Dedi nə vaxtdan aşsınız? Dedi 2 gündür. Dedi bəs 2 gün ərzində nə edirdiz? Dedi bir adam Allah fəndəsi gətirib bizi burda yedizdirirdi. İmam əsən buyurdu ki, bilirsiniz o kim idi? Elə o lənət elədiyiniz rəhbərüz idi. Elə o idi. Başına qılıç də hep yanınıza gələ bilmir. Xəstədir. Dedi Əli: "Ey əyəl, mən səni çox başa düşmüşəm. Ömrün döyüşdə keçibdi. Çox zəhərləşsən amma xeyrün dünyada paylayıbsan ona buna. Biz acız da qalmışuq." Özüm razı olmuşam. Uşaqları da bucür böyütmüşəm. Əgər belə değilsə oturmuşuq burada əylənirik, danışırıq. Bu üç sözə baxsaq nə qədə indi boşanırlar bizim cavanlarımız? Niyə boşandılar? Hamısı yalandandı. Qız oğlandan xoşu gəlir, oğlanın qızdan xoşu gəlir. Qız yalandan deyir: "Mən beliyəm, mən beliyəm, mənim qabiliyyətim bucurdur, beliyəm, düzgünəm, nəyəm, nəyəm." Bu başıdaşdı. Sədaqət kələməsi də hamının ağzında əsirdi. Ən xain adamlar deyir sadiq ol. Oğlan da değil ha səndən sarı ölürəm, sen olmasan mən heç kəsə aile qurmayacam, belə eləyəcəm. Elə ki otururlar biraz az yatanda onun telefonu bir bir xoruz kimi banlayır. O yatın zat kız götürür gör, ayrısından mesaj gelipti, oğlan görür, ayrısından bir şekil gelipti. Hiçbir birbirine bağlanmamış, uşağı olmamıştan deyirler başa düşebilmirip boşanırım. eğer Zehra kimi, der ben sadıgem, düzem senden. Düz diyek birbirimize. Alverimizde düz olaq. Söz verende düz olaq. Ne vakti acat adam maskada, bak bu maskalar bizi bir ilde koronavirüsünden öldürdü. Boğdu bizi. Ama adam bir ömür maskalı yaşayır. İçi bir şeydi, Üzü bir şeydi. Bir evde yaşayırlar. O onu anladır, Bu bunu anladır. Bir yerde işleyirler. O onu anladır, Bu bunu anladır. Ne kadar? Yorulmadık. Hadis varımızdı mündarların hamısını bir iskalata yığıplar. Ama kapısı kilitlidir. Hacarı yalandır. Eğer yalanı tercih edebilsə insan, bir belə iki olur, faciələr olur, on 90 faizi gedər bundan. Ne primer? Amerika yalandan demeye ama Orta Asya'da sülh yaradan. Bu ne deme sebebi böyle bomba tökebilir. Bomba günahtı tökür. Ama bunun kilidi o yalanındadır. Yani üreği yanır. Vicdan hukuklarına üreği yanır. Yalan. həm şəxsi işlərimizdə bizi öldürür, həm ictimai işlərimizdə bir-birimizi öldürür, həm küllə miyəstə. Zəhra deyir, mənim həyatımda yalan yoxdur. Deyir, mən xianət eləmirəm heç. Eləmirəm. Və deyir, səni başa düşürəm. Bu başa düşürəm, kələməsi bizim ailəmizin dirəyidir. Bizim hindiki ailələrdə elə bilirlər 50 illik həyat bir saatlıq çəkilmiş kinodur. Davad onun içindədir, avariyada onun içindədir, uşaq dünyaya gətirmək də, boylanmaq da hamısı bir gecədə qutarır. Yox. Zəhran Sevən xanımlar, qızlar. Zəhran Sevən oğlanlar. Həyatın yaması çoxdur. Yanan günü çoxdur. Zəhra deyir, məni sevənlər bir-birin başa düşsün. Əgər gəlirsiz, görürsüz siz deyən kimi evdə paryadka yoxdur, əsəfləşməyin. Bəlkə bu nar narahatı imiş. Əgər kişi bir gün gec gəldi, gələndə çox şübhələnmə ardaydı. Birbirinize emin olun. Adam yoldaşına o sözü değil ki ata diyebilmez. O sözü eşidir ki ata anasından Zehra buyurur ki siz sedaketle yaşayın. Zehra'nın namına burada yığışmışız. Sizler o Zehra adına Hüseyin'i yedesiniz. Bunların hamısı buna görüldü ki biz bir adım bunlara taraf gidelim. Məqsədim buydu, bu buydu bugün de Ali'nin sözün deyəm. söz bir cür getirdi ona çatabilmedim ömrüm olsa Zehra'nın bu güzel sözlerine Ali'nin cevabın bir ayrı mecliste diyelim yalnız bundan kurtarıram elçi Zehra'dan bunu eşitti Deyir, Zehra'ya baktı, şahlara baktı gözlerinde yaş doldu. ağır söz deməmişdik. Deydi Əmoğlu: "Sənnə belə yaşamışam. Özümü təqdim eləyirəm. Əgə belə dəilsə mənədir." Ələinin reaksiyası nədir buna? Dedi: "Ya bintə Rasulullah ya Fatimə. Peyğəmbərin qızı, mənim əziz Fatiməm. Ma'azallahu" İrah olsun senden. Bunları mene neye değilsin. Sen o hanım sanki mene Allah yolunda her güzel iş var idi, yardım oldu. Dünyadan giden de ağladı dedi Allah. Bu beni ibadetlerimde yardım eliyen ben idi, elimden gitti. Ondan sonra dedi: "Sən 5 dənə səndə xislət var, Zəhra." Ona inşallah borcum olsun. Allah səni anda verirəm. Zəhrayə ədherin təharetinə, Ali'nin sədaqətinə, tərbiyə elədikləri Zeynəb'in həyasına, şücaətli böyük böğüttüğü Hüseyinlerinin kanına, İmam-ı Hasan aleyhisselamlarının dözümüne, Allah, biz ehli Beytü'nün kapısına gelmişiz. Bizi bir adımda olsa bunlara yakınlaştır yine. Hanımlarımıza zehra hayası keramet ile. Amin. Bizim cavanlarımıza Aliyye Ekber qeyrəti mərhəmətəleh. Qocalarımıza peyğəmbərin ubuhhetindən mərhəmətəleh. Bizi bir anda bulardan uzaq salmağın. Dünyada buların ziyarətinin axirətdə şəfaətinin bizlərə qismət elə. Ata anamız əgər dünyadan gediblər O Allah, buların hürmətinə rəhmətlə. Qalan ata-anamızı bizə çox görməyin. Müstəfit dərimizin, izzətin, əzəmətin, sözlərinin, gücün Zəhra duasından çoxalkinan. Düşmənlər ki istəyirlər Fatimənin adını itirələr. Nə qədə şərəfətimiz var? İranda 8 sa 7 milyon zəmiyyət var. Onun yarısı qadındır. 13 milyon 500 mininin adı Zəhra adıdır. Nə qədər istəyiblər bu adı batıralar? Azərbaycanda nə qədər Zəhra var? Nə qədər Ərziyə var? Nə qədər Ərazi var? Nə qədər istəyirlər bunları bizdən alalar? Ala bilməzdir. Bir ulduzumuzu salsalar Gə yıldızla bəziyər zəhr